iştirakçılarım. Hoş gelmişsiniz. Bizim bu en önemli tedbirlerimizden de bu üçü gün hamımız vakit ayırmışsınız, gelmişsiniz. Çok sağ olun. Bizim tedbirin iştirakçıları bugünkü günde Emek Ahali Nazirliği'nin nezdinde teşkil olunmuş. Erişir var Regional Erliler Berfa Merkezi'nin teşkil ettiği bir tedbirdi. O kolektifinle bir yerde onların erlilerinle, onların hürmet ettiği erlilerinle, şahit ailelerinle, Qarabağ erlilerinle bir yerde teşkil ettiği bir tedbirdi. Bu tedbirin mahiyeti, bugünkü gündə bizim dövlətimizin əlillərə göstərdiyi qayrı, xidmət, bizim kollektivdə, bugünkü gündə fəaliyyət göstərdiyimiz kollektivin dövlətimizdə nə dərəcədə razı olmağı, bugünkü gündə şəhid ailələrinin dövlətimizdə necə razı olmağı, Qarabağ əlillərinin razı olmağı, digər əlillər hamısı könüllü olaraq neçə vaxtı mənə müraciət edirlər ki, Könül xanım, bugün biz dövlətimiz tərəfdən bu cür qayrı görürük, bu cür xidmət görürük. Biz xahiş edirik, Yeni Azərbaycan Partiyasına bizə üzv yazdırın. Biz sizin etimadınızla, siz istəyirik bizə dəstək olasınız, bizə bir tədbir keçirdək bir yerdə. Biz Yeni Azərbaycan Partiyasına üzv olmaq istəyirik. Mən neçə vaxt bu günləri elə təşkil eləmək istəyirdim mən. Hansı vaxt, hansı gün olar, mən onu eləyəm. Bu günə qismət oldu bu tədbiri təşkil eləmək. Ona görə də mən gurur hissimlə bu tədbirdə iştirak edənlərin hamısını alqışlayıram. Tədbirimizdə iştirak edənlər bizim Yeni Azərbaycan Partiyasının sədri, İcra Hakimiyyətinin birinci mavini Samit müəllimdir. Onun Yeni Azərbaycan Partiyası sədri mavini Paşa müəllimdir. Və idarə heyətinin üzvləri. Yəni bizim tədbirimizdə qoşulurlar. Onları mən alqışlayıram ki, bizə bu cür dəstək oldular bu tədbirimizdə. Sağ olsunlar. Söz üçün mən söz verirəm Yeni Azərbaycan Partiyasının sədri Samit müəllimə. Əvvəla sizin hamınızı salamlayıram. Bu xoş gündə, prezident seçkiləri ərəfəsində belə kollektiv şəkildə yığılıb, kollektiv prezident seçkilərində iştirak etmək, Yeni Azərbaycan Partiyasına üzv olmaq şərəf işidir. Bu münasibətlə sizin hamınızı təbrik edirəm. Və arzulayıram ki, Yeni Azərbaycan Partiyasının üzvü olduqdan sonra da bu partiyanın işində yaxından iştirak edəsiniz. Bu partiyanın sıralarını möhkəmləndirməklə daha da geniş üfüqlərə biz yol açaq. Daha belə yeni uğurlar, yeni nailiyyətlər qazanaq. Mən bir onu demək istəyirəm ki, Yeni Azərbaycan Partiyasının üzvü olmaq şərəfli işdir. Özünüz, yəni ki, siz bunu yəqin ki, görüb, hiss eləyib bu istəyə düşmüşsünüz. Ki, Yeni Azərbaycan Partiyası, Cənab Prezidentimiz sədri, Cənab Prezidentimiz əsası Ulu Öndər tərəfindən qoyulmuş bir partiya qısa müddət ərzində öz sıralarına 500 mindən çox, 700 mindən çox üz toplayır. Yəni ki, bu aparıcı bir qüvvədir. Bu gündə bizim Yeni Azərbaycan Partiyasının sədri Cənab İlham Əliyevin növbəti prezident seçkilərində onun dəstəklənməsi üçün səs vermə imza kampaniyasına başlamışıq. Mən sizin hamınızı, burada oturanları, əgər kimi şəxsiyyət vəsiqəsi üstündə yoxdursa, mən xahiş edərdim, şəxsiyyət vəsiqəsini də gətirsin. Elə bizdən o imza toplayan yoldaşlardan biri gələcək, elə sizin imzalarınızı, imzalarınızı burada Cənab Prezidentin dəstəklənməsi üçün imzalarınızı alacaq. Mən bunu sizin hamınızdan çox xahiş edirəm. Xahiş edirəm deyəndə ki, yəni ki, sizi öz istəyinizi bildirəcək. Öz istəyinizi, əlbəttə ki, burada məsələ sizin ancaq sizin istəyinizdən asılıdır. Ona görə ki, heç kəs heç nəyə məcbur edilə bilməz. Bizim partiyamız demokratik, şəffaf partiyadır. İstəyən adam da bu partiyanın üzvü ola bilər.
Çok sağ olun. Paşam'a burada şöyle yakınızı imzalayın. Devlet Halep'in yakınızı imzalayın. Şahsiyet vesikalarının üstünüzde değil. Her şeyde burada bir mesele var. O kimki imza verecek, o adam adı Şirvan qeydiyyatında olsun. Mesela burada işleyen Sabırbatlı qeydiyyatı. Soru şahı, soru şahı, soru şahı. Yenem de yani ki bir olur. Şahsiyet vesikası. Şirvan şehrinin qeydiyyatında, Şirvan sakinleri ona imza ata bilər. Bizler bu hastalardan da başka dediğim adamlar var. Başka şehrin rayonu. Bir de hal-hazırda ile bu yeni Azərbaycan partiyasına müraciətlə bağlı Şirvan. Neçə nəfər siyahı gətirdilər? Siyahı gətirdilər, hal-hazırda riya 36 nəfərdir. Burada. Çoxdur müraciət edən, ancaq riya sənəd gətirənlər bu insanlardır. Bu üçü gözü. Çatdıranlar bu üçü. Bugün burada iştirak edən bir çox əməkdaşlar kimi mən də bugün Yeni Azərbaycan Partiyasının üzvlüyünə qəbul olmaq istəyirəm. Öz könüllü surətdə, yəni öz ərzəmlə müraciət etmişəm və məqsədim xalqıma öz işimdə ləyaqətlə, vicdanla qulluq etməklə yanaşı, digər ictimai işlərdə də yaxından kömək etmək, yəni fərqlənmək, cəmiyyətimizə nümunəvi övladlar yaxşı etməklə bərabər dövlətimizi dəstəkləməkdə hər hansı bir ictimai işlərdə, yəni xarici vətəndaşlar gələrsə vətənimizə, biz onların qarşısında öz vətənimiz haqqında məlumat verir, həm öz işimizlə, əməyimizlə bunları onlara maarifləndirmək üçün hər bir adım atmağa hazırıq. Necə ki, bunu bizim prezidentimiz hal-hazırda Cənab İlham Əliyev öz işlərində nümunə olaraq göstərmişdir. Yəni, buna Olimpiya oyunlarını, Eurovision müsabiqəsini və digər, eləcə də iqtisadiyyatımızın inkişafını, İslam idman oyunlarını və digər ictimai işlərini nümunə göstərə bilərəm. Yəni ki, biz xəritədə baxsaq Azərbaycanı dünya xəritəsində nöqtə şəklində görə bilərik. Yəni, bu kiçik bir dövlətin bütün dünyada tanınmasında misilsiz əməyi olmuşdu bizim prezidentimiz. Çünki o bizim ulu öndərimiz Heydər Əliyevin davamçısıdır. Onu bütün dünya bilir ki, bizim milli liderimiz Heydər Əliyev bütün dünyada ən tanınmış siyasətçidir. Yəni bir nömrəli mən deyərdim ki, siyasətçidir. Həmin siyasətin də hal-hazırda davamçısı İlham Əliyevdir. Və bizim bu partiyanı ilk dəfə yaradan Heydər Əliyev, qurucusu olan Heydər Əliyev 1992-ci ildə, noyabrın 21-də, yəni 91 nəfərinin ziyalının ona müraciəti nəticəsində bu YAP Yeni Azərbaycan Partiyasını yaratmışdı. Bugünə kimi həmən partiya ayaqdadır və bu partiyanın sədrinin, üzvlərinin hal-hazırda gördüyü bütün işlər bizim gözümüzün qarşısındadır. Və bu YAP-ın nizamnaməsini mən özüm oxumuşam. Və iki əlini səs verirəm ki, yəni orada göstərilən deməli, variantlar, mən deyərdim ki, ərazimizin bütövlüyü, iqtisadiyyatımızın inkişafı, cəmiyyətdə sağlam, nümunəvi övladlar yetirmək və digər bir çox şeyləri hal-hazırda sadalaya bilərik. Ən əsası da bu hamımız üçün bir örnəkdir, necə deyərəm, böyük bir subutdur ki, bugün hamımız evimizdə, yəni arxa cəmiyyətdə rahat yatıb, rahat dura bilirik. Lakin illər vardı ki, illər öncəsində orta nəslin nümayəndələri bunu təsdiqləyə bilər ki, biz arxa cəbhədə yaşasaq belə güllə səsinə uyanırdıq. Bunu da biz bilirik ki, Azərbaycanın daxilindən parçalamaq istəyən qüvvələr çox idi. Əlikiram Hümmətov, Suret Fəynov və digərlərini, bir çoxlarını misal göstərə bilərik. Bizi bütün bu bəladan qurtaran bizim ümumilli liderimiz Heydər Əliyev olmuşdur. Hal-hazırda da həmin siyasətin davamçısı prezidentimiz İlham Əliyevdir. Biz bu onların yaratdıqları Yeni Azərbaycan Partiyasının ətrafında birləşib sıx olmalıyıq. Necə deyərlər, atalar demişkən, güc birlikdədir. Respublikamızın müstəqilliyi, suverenliyi, ərazi bütövlüyü uğrunda əlimizdən gələni əsirgəməməliyik. Bugün
bugün söz vermek istedim. Bizim çok bacarıklı, çok istedatlı, genç elimiz olan Rəşad balamıza. Rəşad bizim adımızı Ucalda, Şirvanda çok bacarıklı bir gençdir. Onun çok güzel el işleri var. Onun bir de güzel el işleri var ki, birbirine baktıkça adam heyrətlənir. Mən Rəşadın ve bir neçə istedatlı əlillərin baxanda əl işlərinə onların sərgisini təşkil eləmək, onların sosial rifahını yaxşılaşdırmaq üçün, onların cəmiyyət inteqrasiyasını artırmaq üçün 17 martda böyük sərgi təşkil eləməyi özünə borc bildim. Bu da əlbəttə ki, bizim cənab prezidentin, dövlətimizin siyasətidir, dövlətimizin yoludur. Bugünkü gün cənab prezidentimiz o qədər qayğı, diqqət göstərdir bizim bu vətəndaş, bütün vətəndaşlar eləcə dərlilərimizə. Onda bugün bizim Rəşad balamızda, bizim bax bu qarşıda dayanan digər iki Rəşadlar da sizin adınızı bilmirəm. Səxavətdir, Səxavətlə yaxın yeni soyqatında da, yeni şəhliyində də bir yerdə olmuşuq. Şahindir. Bunlar görürsünüz mü? Öz əl arabalarından bizim tədbirdə hamıdan qabaq gəlmişdilər. Mən də baxırdım orada kamerada gördüm, bunlar hamıdan qabaq gəlir və onlar öz fikirlərini bizdə yatırdılar, bizə neçə gün bundan qabaq. İki Rəşadlar ikisi də gəldir əl arabasında ki, bəli, biz Yeni Azərbaycan Partiyasına üzv olmaq istəyirik. Biz cənab prezidentimizi sevirik. Biz cənab prezidentimizin seçkilərində aktiv iştirak edəcəyik. Ona görə ki, bugün biz o qayğını görürük. Biz o qayğına öz sevgimizi bildirmək üçün Yeni Azərbaycan Partiyasına üzv olmaq istəyirik. Bugün Rəşad balamız öz sevgisini, öz istəyini, öz sözlərinlə desə daha yaxşı olar. Buyurun. Çox sağ olun, Görün xanım. Əvvəla hər birinizi salam deyirəm. Mən söz verdiyiniz üçün. Öncəliklə sizə təşəkkür edirəm. Bu cür tədbiri təşkil elədiniz bizim üçün. Bu cür tədbirdə gəldiyi öz istəklərimizi həyata keçirmək üçün cənab prezidentimizə dəstək olmağımızı yenidən sübut elədi. Biz həqiqətən də cənab prezidentimiz çox sağ olsun. Onun birinci xanımı, vizə prezidentimiz Leyla xanım bizim üçün gözəl bir şərait yaradı romanda. Romanda biz bir neçə il bundan qabağın əlillərin heç bir şəraiti yox idi. İndi hadisa əlillər işçidirlər. Mən özüm kiçik sahibkaram deyək. Abadda işləyirəm. Subnedrər üzrə əl işlərimlə. Burada da gəldim. Həqiqətən rəhimiz açıldı. Çox sağ olun. Gözəl şərait yaratmışsınız burada bizim üçün. Əvvəllər belə bir şeylər olmurdu. İndi belə bir tədbirlər də var sizin sayənizdə. Çox sağ olun. Sizə təşəkkür edirəm. Hər şey cənab prezidentimizi dəstəkləyirik. Dəstəkləmişik. İndən sonra da dəstəkləyəcəyik. Ailəcə. Çox sağ olun. Bugünkü tədbirdə mənim qocaman müəlliməm olan, onu çox uşaqlıqdan çox sevirdim, Səidə müəllimə də iştirak edir. Bugün Səidə müəllimə uzun müddət çox fərqli fərmanlara, bir neçə fərqli fərmanlarla tərtib olunur. Bugün o bizim, biz onun hürmətindəyik, biz onu malicə edirik. O vaxtında bizə çox dərin bilik verib, indi biz də ona öz borcumuzdur ki, öz kollektivimizlə bir yerdə onun hürmətində dayanan, onun malicəsini edək. Əlimizdən gələn Səidə müəllim üçün edirik ki, onun, o şad olsun. Bilmirəm, indi nə dərəcədə. Onun mənə görsətməyib xidmət yüksək olasıdır, yoxsa mənim ona görsətməyib xidmət. Səidə müəllimə uzun müddət Yeni Azərbaycan Partiyasının üzvüdür. Ən aktiv müəllimələrdən olub. Çox minlərlə tələbəsi olub, onlar hər bir yerdə gözəl ali təhsillər alıblar. Hərəsi bir yerdə bu dəqiqə rəhbər işləyir, başqa da mən olmaqla. Səidə müəllimə, buyurun. Siz öz sözünüzü deyin, bu bizim mübarəcə. Sağ olun. Sağ olun. Minnətlərim. Müəllim, çox sağ olun. Oturam. İmza verək. Yoldaşlarla. Xahiş edirəm. Bəlkə də ömrüm axırı cildləridir. Dinləm. Bir gün mən əvvəlcə fəxr edirəm ki, mənim doğulduğum, yaşadığım Şirvan şəhəri bu qədər inkişaf edir.
İcra hakimiyeti işçilerine teşekkür ediyorum size. Yarattığınız, güzelleştirdiğiniz bir şey var şehrine göre. Sonra yüzümü sana tutup diyorum kızım. Bir gün sana sen diye müraciyet ediyorum. Hayatımda ne layıklı işlere rast gelmişim de. Hamısı Ulu Önder'e göre oldu. 15 yıl, 1993. ilden 2010. yıla kadar atarılan bütün tedbirlerde iştirak edelim. En esası, sağ iken onun karşısında benim şagirdlerim çıkış edildiler. İndi ben bakıram yeni partiyanın destekesine ve şagirdime verilen desteğe. Ulu Önder'in Gülhane Hastahanası'nda hasta yatırdı. Oradan kaydanda biz gittik onu karşılamaya. Rüstemova Aysel, Aslanlı Sebuhi. Onun karşısında çıkış edildiler. Sene yaraşmayın hastalığı baba. Ömrün uzun olsun ey aziz baba. Ahı öğreşmişim, sensiz yaşayabilmelik şehir müxtəlif formada geçti. Onun karşısında plakatlar çıktı. Sonra Sərəncam geldi ki, Səidə müəlliminin şagirdinə Ulu Öndərimiz özü şəxsiyyət vərəqi verəcək. O vaxtı kızım şəxsiyyət vərəqi uşaqlara vermirdi. İndi baxıram, Ulu Öndərimizin imzası məndə bu yafta, yeni yafta və şagirdlərimdə. İndi başqa heç nə istəmirəm. Məqsədiniz sözsüz ki, bu yeni partiyaya daxil olmaq üçün şey tək özünüz üçün deyil, xalq üçün daxil olursunuz. Arzu edirəm ki, inkişaf edən Azərbaycanımız günü gündən inkişaf edəsin. Vəzifələriniz inkişaf edəsin. Könül kızım, mən elə bilirəm ki, xalqımıza xidmət edəcəksən. Ucaldıqca ucalacaqsın. Bugün, gör kimin üçün çalışırıq. Ata, oğul, inkişaf, mərhələ, gələcək, nəvələr. Eğer sağ kalsam, benzersiz prezidentim için neyse yazmışam, ona göre de beni fəhri fərmanlar görürler. Məqsədim var sənə göstermeyde, yani ki, özümü göstermek istemedim. Göstermek istedim ki, həqiqətən, layiqli insanlara yer verirdi. Qalmışdıq kapılar arkasında biz. Üzürdü Xəzərdən tənha gəlimiz. Sənin hülənimlə yer aldıq hər yerdə Ulu Öndərimiz. Arzu edirəm. Həmişə layiqli evlad yetirdiyin üçün davamız İlham Əliyev olacaq. Mən şəxsən istəyərdim ki, o əbədi prezident olsun. Çox sağ olun. Bugünkü gün doğrudan da gözəl günlərdən biridir. Mənim sevdiyim insanların hər birisi buradadır. Mən dövlətimi çox sevirəm. Mənim qanım dövlətimlə, ürəyim dövlətimlə vurur. Mən İlham Əliyevi, Ulu Öndərimizin davamçısı olan cənab prezidentimizi sonsuz məhəbbətim var bu insanlara. Ona görə ki, 1988-ci ildə mən birinci kurs tələbəsiydim. Həmin vaxtlarda hər bir vaxtı gördüm. O xalq cəbhəsinin vaxtını da gördüm, o qarşıq vaxtları da gördüm. Hansı qorxunu, stresi yaşadım, onu da gördüm. 90-cı ildə 20 yanvarı da gördük, hər bir hadisələri gördük. Ulu Öndərimizin yenidən hakimiyyətə qayıtmağını da gördüm. Yəni, bunları mən həmin vaxtlarda o mübarizə aparanlardan tələbə kimi biri mən olmuşam. Bakı gözəl şəhərdir, ermənilər olmasa. Biz ağ xalatımızın üzərinə yazırdıq komandalarımızı, bizim dıqqılar boyarımızdakı bəli. Biz də buradayıq, bu universitetə olaraq. 97-nin qabağında səhərə qədər orada biz deyəmir, biz mübarizə aparırdıq ki, bu iki gündə bizim onun önlərimiz gəlməlidir hakimiyyətə. Bəli, mən tələbə olandan mənim daxilimdə, mənim qanımda dövlətimə bağlı olum. Daşı, mən gənc idim, fikirləşirdim ki, görəsə bizim Ulu Öndərimiz Heydər Əliyev hakimiyyətdə olmasa,
bu hakimiyyəti kim idarə edə bilər? Mən ondan başqa bir adam görə bilmirdim namizi. Mən ondan bilsin, hər bir deyir, quyunun özündə su tökməklə deyil, quyunun özündə su olmalıdır. Bu insanların kökündə yaranır bu siyasət. Bu insanların kökündə, qanında var bu siyasət. Digər insanları mən bu hakimiyyətdə görə bilmərəm. Ola da bilməz. Bugün onun davamçısı cənab prezidentimiz İlham Əliyev bizim bugün göz qabağındadır onun gördüyü işlər. Onun dünyada Azərbaycanı tanıtmağı, bugün hər bir sahədə, hər bir yerə onun diqqəti var. Eləcə də bizim xidmət etdiyimiz əlilləri olan qayğı diqqət. Heç bir kəs onun gözündən yayılmır. Ən ucqar kəndlərdə belə, məşğulluq idarələrində xüsusi göstəriş verilir, bunlara maliyyə ayrılır. Ən ucqar kənddə olan, sosial rifahı yaxşı olmayan insanlara, sosial təminatı xüsusi siyahıya alınıb, onları da sosial rifahını yaxşılaşdırmaq üçün maliyyələşdirilir. Onlar öz torpaqlarında, öz yerlərində, öz kəndlərində xüsusi təsərrüfatla, xüsusi fermer təsərrüfatlarla, digər nəyi bacarırlarsa, yəni şərait yaradılır ki, onlar öz işlərini görsünlər, özləri özlərini maliyyələşdirsinlər, onların sosial rifahı yaxşı olsun, öz ailələrini yaxşılaşdırsınlar və digər yerlərə üz tutmasınlar, mərkəzlərə üz tutmasınlar. Və bəli, hər bir ucqar kənddə görürsünüz, bütün hər bir insanın sosial rifahı yaxşıdır. Hər ailə öz yerində, öz başını salıb, öz ailəsində, öz təsərrüfatına məşğuldur, işsizliyin qarşısı alınıb. Bugün işsiz deyən bir insanın səhv öz özündə ola bilər. Hər bir kəs istəsə, iş var. Hansı tərəfə baxırsan iş var? Boş torpaqdır. Əkin biçin, gedir satın, dolanın. Bunu biz dövlət nə eləməlidir ki, bugün kimsə tənbəllik eləsin, kimsə işinin dalınca getməsin, kimsə hansısa bir işi görmək istəməsin, sonra desin ki, mənim iş yoxdur. İşdən çox iş var. Tənbəllik insanın canında var. Hər bir sahədə bizim dövlətimiz, cənab prezidentimiz insanlara şərait yaradır. Onların sosial rifahı yaxşılaşmaq üçün. Bugün mən öz tərəfimdən deyə bilərəm ki, mən bir Azərbaycan xanımı kimi, Azərbaycan vətəndaşı kimi, anası kimi, mən qürur hissi duyuram ki, bugün mən dövlətimə xidmət edirəm. Mən dövlətimə gecə-gündüz xidmət edirəm. Demək olar ki, mənim gecə-gözüm yumulub, səhər gözüm açanda dövlətimə hansı sahədə mən xidmət edəcəyimi, hansı sahədə bir balaca da nəsə bir şey eləyəndə elə bilirəm, dünyalar mənə verir. Ona görə ki, mən dövlətimə bağlıyam. O insanları da sevirəm ki, mənim ətrafımda o insanlar hiss edəndə ki, bu insanlar da elə bir insandır. Onlar da dövlətlə, o insanları öz yanıma, istəyirəm yanımda olsunlar. Elə bir Allah Taala o insanları özü gətirir mənim yanıma. Eləcə də bax, mənim təzə işə götürdüyüm insanlar var, mənim yanımda olan müəyyən bir insanlar var. Bizim Nizami müəllim, Akim müəllim, digər işçilərimiz, demək olar ki, Laviyyə xanım, bizim gənc həkimimiz var, Günay xanım, Toğrul gənc həkimimiz, indi haradadır Toğrul? Yəni, bunlar hansı? İnanırsınız, mən belə baxıram gənc olmaqla, o qədər bunlar bağlıdırlar dövlətlə, o qədər bunlar işləyib, daxili potensialları var işləmək üçün, fəaliyyət göstərmək üçün. Və bugün mən elə bir sistem qurmuşam ki, bu insanlar, mən düşünürəm ki, bugünkü bizim qurduğumuz təməl, biz deyək ki, burada təməl qurmuşuq. Bu mərkəzdə Köyün xanımın öz təməli var. O təməl ki, bizim dövlət, cənab prezidentin, təməlidir, onun yoludur. Bugün bu mərkəz onu deyir. Onu vurguluyur, o xidməti göstərir. Bunun mən deyə bilmərəm, mən ümumi deyə bilərəm. Mənim burada əlillərim, mənim burada xəstələrim, mənim burada əlillərin ətraf qoxu məqrabası, bizim şəhid ailələrimiz. Talub müəllim, sizin adınız necə oldu? Rəfai müəllim. Bugün görürsünüzmü, onlar Allah rəhmət eləsin,
Onların qəbri nurla dolsun. Onlar bizim fəxrimizdir. Onlar daimi bizim qəlbimizdə yaşayır. Onlar Azərbaycan xalqının fəxridir. Mən gurur hissi duyuram ki, sizin hər tədbirdə, bax sizləri görürəm, sizlər yanımda olursunuz. Siz mənə böyük bir fərəh verirsiniz. Mən gurur duyuram sizi kimi atalarla ki, elə oğullar yetişdirmişsiniz. Onlar Azərbaycanın yolunda elə şəhid olurlar. Qəhrəmancasına şəhid olurlar. Allah onlara rəhmət eləsin. Və bugün siz də bizim xidmətimizdə bəhrələnmişsiniz. Siz də bizim yanımızda olmuşsunuz. Mən istəyərdim ki, bir şəhid ailəsi kimi söz verilsin. Buyurun. Şöyl xanım, çox sağ olun. İkinci dəfədir ki, mən sizin tədbirdə iştirak edirəm. Valla ürəyim qürurla döyülür. Çünki binanın bünövrəsini mən görmüşəm, nə gündəydi, nə vəziyyətdəydi. Onu siz o vəziyyətdən çıxardıb, bizim xalqımızın balalarına təqdim elədi. Onlar da bunlardan nicat tapıb, həyata qayıdır. Çox sağ olun, çox var olun, Allah sizin barəcəsi. Amma mən bir də şey edirəm. İcmai devirdən ta bugünkü günə qədər, artıq mənim 80 yaşım var. Az deyil. Görmüşük, evdə axsaqqal bir yana var. Axsaqqalın dediyi həyata qanun olar. Axsaqqalın dediyi uşağa qanun olar. Axsaqqalın dediyi elə obaya qanun olar. Bir qan düşəndə axsaqqala barışdırırlar. Bir axsaqqal ya. Ben, elimiz axsaqqalsız olmasın. Mən bir övrədə demişəm. Bu yolun izah veren Heydar Əliyev, qəni Allah rəhmətdir. Onun davamcısı İlham Əliyev. Bakın, 93. yıldan yüzü ben bir şahit vermeyen bayramdır. Ama 93. yıla kadar, 94. yıla kadar günde iki şahit geldi. Bugün valla 173 şahitin bayramdır. Küçük bir şehir. Az değil. Bu yana vurur kendimize. Bak yana ki uğurla veririz. Biz de şahit atatıyor. Vatan kurbansız olmaz. Vatan kurban verir. Al günə çıxmaz, qurban getməlidir. Bəli, bu günləri yaşamışıq, bu günləri görürük. Çox sağ olun, Allah sizin var eləsin. Mən də kiçik bir şey parçası ilə öz ürəyimin sözlərini sizə çatdırıram. Ana vətən fəxr edir, döyüşən mərd oğullar. Soyuq səngər döşəkidir Qarabağlı əsgərimin. Sevinirəm mən ürəkdən hər görüşəndə onlarla. Baxın, mərd oğullar dayanırdı, dayanırdı əsgərimin. Mən onlarla yoldaş oldum, Gədəbəy də, Füzuli də. Salam gedib, bax onlara Nizami də, Füzuli də. Anılayın düşmənlərdən, Şükürbəyli Füzuli də. Məhz dayandı, bu qanlıdır da qabadət gəlləri. Azərbaycan yetişdirib, neçə belə mərd olmalı. Torpaq üçün, namus üçün qoydu yoldaşının canı. Lakin vardır cəriyyəmizdə qeyrətsizlik və vicdanı. Çörəkləşləri qurulmaz, qabadət gəlmin. Nə deyəcəm? Torpaq üçün, bəzər üçün yanmayan, atasını, anasını, bacısını almayana, vəzifədən möhkəm tutub insanlığı sanmayana, qalacağını qeydinə, o cənə var səs gəlmək. Qalın qədər şükür etmə, yaxınlaşır qədərimiz. Deyim, gülüşə zanacaq onda bizim hər birimiz, cana gəlir torpağımız, şey yatacaq hər günümüz, qəhrəman umut döşündə çıxacaqsaq səs gəlmək inşallah. Allah sizin rəhmət etsin. Prezidentimizin bildirilir ki, prezidentimizə dəstəyi hər zaman qarşıdan gələn prezident seçkilərində mən öz adımdan deyirəm və bizim kişisi kollektivlər adından deyirik ki, prezidentə səs verəcək. Çünki az öncə mən nitkimdə vurğuladım, amma bir şey unutdum ki, demək. Xatirimizdə də hər birimizin iki ay bundan öncə prezidentimiz bütün məmurları topladı, müşavirə keçirdi. Nazirlər, o cümlədən Azərbaycanımız icra hakimlər. Orada bir şeyə toxundu. İcra hakimlərinə, nazirlərə, ümumiyyətlə, ümumilikdə məmurlara bilirdi ki, mən özüm xalqıma xidmət etdim. Sizin hər birinizi mən təyin etmişəm. Və sizi təyin edəndə də mən sizə tapşırmışam ki, xalqla ünsiyyətdə mehriban olun, xoş olun, əhalinin qayğısına qalın.
insanlara can yandırır, onların problemlerini həll edir. Bəli, bu cür prezidentdən kim inciyir? Bu cür başkan, ali başkomandandan kim pişir, kim inciyir, kim ona səs verir? Onun için de biz yine de prezidentimize ses vereceğiz ve bizim bugünkü tedbirimizi benim hemşer dostlarım işıklandırırlar, medya işçileri olarak Xəbər Ekspresi baş redaktoru Ruhiyyə Hanım dostum o zümrədən Azərbaycan'dan elbette dəvət aldılar ve xərcləyən bir şey gəliblər. Bu tedbirimizi işıklandırıp istimaliyyətə çatdıran redaksiyadır, bizim redaksiyamız. Xatirə Hanım, operatör sizlere teşekkür ederim. İndi de söz yine de verilir, Şömin Hanım sizlere de buyururlar. Həmişə təbiiliyi sevmişəm. Bilirəm, bura yığışan insanlar ürəkdən yaxınlaşıblar, ürəkdən gəliblər. Ürəkdən yeni Azərbaycan Partiyasına üzv olmaq istəyiblər. Ürəkdən bu insanlar sevgisini prezidentimizə necə bildirə bilərdilər? Əlbəttə, yeni Azərbaycan Partiyasına üzv olmaqlarınla bildirmək istəyiblər. Və bugün də hər bir kəsin bilən ürək dolu sözləri var. Əgər varsa danışsınlar, əgər biraz da bizim vaxt məhdudiyyətimiz var, onunla bağlı da biz istəyirik tədbirimizi yekunlaşdıraq, əgər icazə verirsinizsə. Ancaq mən sizə bir söz deyim, qarşıdan gələn bu seçki prezident seçkilərində necə ki siz bugün gəldiniz, yanaşdınız, necə ki siz öz fikirlərinizi, yeni Azərbaycan Partiyasına üzvlüyünüzü, üzv olmağınızla Cənab Prezidentimizi, sevgilərinizi bildirdiniz. Eləcə də bizim qarşıda gələn seçkilərdə sizin hamınızın aktiv şəkildə Prezidentimizə dəstək, onun ətrafında birləşməyinizi deyə bilərəm, təklif edə bilərəm. Hər kəsin öz ürəyi, öz istəyi, öz fikri var. Ancaq mən bilirəm ki, bura yığışanların hamısı, hələ çox adamlar gəlməliydi onların, müəyyən bir insanlar var ki, işlə bağlı, çox insanlar burada yoxdur, onların əzələri buradadır, özləri burada işlə görəmədikləri üçün biz onların adını hallandırmadıq. Ancaq bizim Yeni Azərbaycan Partiyası üzvü olan çox insanlar var, müraciətlər də çoxdur. Burada olan insanlar bugün biz partiya qeydiyyatına apardıq, yəni digər insanlarımız da var, onu yəqin ki, başqa vaxt təyin edərik, başqa vaxtda onları partiya üzvlüyünə qeyd edərik. Bunlar hamısı bizim dövlətimizə olan sevgidir. Biz yeri 17 martda fürsət düşmüşkən onu da qeyd edeyim ki, biz əlillərin sosial rifahını yaxşılaşdırmaq məqsədi ilə bir də milli bayramımız olan Novruz bayramı münasibəti ilə biz tədbir keçirəcəyik. O tədbirdə bizim istedadlı əlillərimizin sərgisi, əl işlərinin sərgisi olasıdır. Orada böyük təntənəli sərgi olasıdır, orada hər bir yerdən, hər bir qurumdan insanlar, millət vəkilləri iştirak eləyəsidir, iş adamları iştirak eləyəsidir. Onlar bizim əllərimizin sosial rifahını yaxşılaşdırmaq məqsədi ilə, onların cəmiyyəti inteqrasiyasını artırmaq, onlara mənəvi ruh vermək məqsədi ilə bizim tədbirimizə qoşulasıdır. Əlbəttə, bu tədbirdə bizim cənab prezidentimizin yoludur, onun siyasətidir. Biz də onun davamçısı kimi burada o tədbiri təşkil edirik. 17 martda sizin hamınızı o tədbirə dəvət edirəm, hamınız gələrsiniz, bizim istedadlı əllərimizin əl işlərinə baxarsınız, onlara qoşularsınız, onlara dəstək olarsınız. Orada da inşallah görüşərik. Mən tədbirimizi bağlı elan edirəm. Yəqin ki, bizim bu tədbir hələ başlanmışdır, hələ çox tədbirlərimiz olasıdır. Az müddətdə çox tədbirlər keçirmişik, desə ki, Könül xanım buradadır. Ona görə bu tədbirlərin sayı çox olasıdır. Könül xanım dövlətlə bağlı olan insan olduğu üçün tədbirləri də çox sevir. Hər bir tədbiri vaxtında qeyd etməyi bizim vətəndaşlıq borcumuzu onu yerinə yetiririk. Bu tədbirin təşkilində bizim cənab başçımız Məhdar müəllimin də dəstəyi oldu. Biz az müddətdə, çox az müddətdə biz, yəni bizə dəstək oldu ki, biz tədbiri möhtəşəm şəkildə biz keçirdik. Bizə dəstək oldu yaxın sədr mavinə, digər aparat rəhbərlər, digər işçilər və bunlar hamısı da bizim birgə burada təşəbbüsümüz oldu. Bugünkü tədbirin belə bir vəziyyətdə yaranmağının səbəbkarı bizim cənab başçımıza dəstək oldu. Olunuz, sağ olun, görüşənə qədər. Xoş gördük sizi Könül xanım. Bugünkü bizim tədbirimiz
biz de bu tədbirdə iştirak elədik. Çox danışıqları izlədik. Təşəkkür edirik sizə. Bizim ən gördüyümüz o oldu ki, Yeni Azərbaycan Partiyasının çoxlu belə deyək, xəstələrimiz, valideynləri, qohum məqrəbləri buna imza attılar. Bu barədə nə deyə bilərsiniz, Əhməd Omuz? Bəli, bugünkü gün bizim bizə olan müraciətlərimiz, qeyd elədiyim kimi Qarabağ əlillərimiz, şəhid ailələri, digər əlillərimiz, bizim kollektivimiz və onların qohum əqrəbaları, onların ətrafları, qonşuları bizə Yeni Azərbaycan Partiyasına üzv olmağa müraciət etdilər. Bugünkü gün tədbir təşkil olundu. Onlar Yeni Azərbaycan Partiyasına üzv seçilsinlər. Onlar hansı nədən irəli gəldi? Əsas məsələ ondan ibarətdir ki, onlar dövlətinə çox bağlı insanlardır. Dövlətimizin onlar üçün yaratdığı şəraiti, qayğını, diqqəti görüblər. Onlar öz istəklərini, öz sevgilərini Yeni Azərbaycan Partiyasına üzv olmaqla bildirdilər. Və biz də bu tədbiri təşkil etdik. Cənab Prezidentimiz İlham Əliyevin seçkilərində aktiv hamısının iştirak eləməyini onlar seçicilikdə aktiv hamısı iştirak edəsidir və Yeni Azərbaycan Partiyasına bugünkü gün üzv olmaq da ona bir daha sübutdur ki, bu insanlar Cənab Prezidentimizi sevir. Bu insanlar dövlətimizi sevir. İlham Əliyevin ətrafında birləşib, onların əlindən nə gəlirsə sıx birləşib Cənab Prezidentimizə səs verməyə hazırdılar. Bu hamısı nədən irəli gəlir? Yenə təkrar qeyd edirəm. Cənab Prezidentimiz İlham Əliyevin bütün vətəndaşlara, xüsusilə əlillərə, Qarabağ əlillərinə, şəhid ailələrinə göstərdiyi xüsusi qayğı və diqqətdir. Bunun nəticəsidir ki, bugün bizim tədbirimizdə hər bir kəsin ayrı-ayrıqda fikri canlı şəkildə dinləndi. Onlar öz sevgilərini bildirdilər. Sağ olun. Təşəkkür edirik tədbirə görə də. Təşəkkür edirik qonaq dəvət aldığımız üçün də sizə təşəkkür edirik. Sağ olun, var olun, Könül xanım. Sağ olun.